Salam əziz valideynlər. Bugünkü mövzumuz döş qəfəsinin anadan gəlmə qüsurları və yaxud da inkişaf qüsurları, inkişaf yolunda olan qüsurlardır. Bunlarda ən çox gördüyümüz patologiyalar, xəstəliklər Pectus adını verdiyimiz bir xəstəlikdir. Pectus özü də iki böyük gruba bölünür. Pectus excavatus dediyimiz, Pectus excavatum dediyimiz çəkməçi sinə Azərbaycanca döş qəfəsinin yəni döş qəfəsinin çökməsi döş sümüyünün önündə burada sanki yumruq girəcək kimi çökmüş olur değil mi? O qədər. Döş sümüyü və qabırğalar döş qəfəsinin önündən ya da buradan döş sümüyü və qabırğalardan əmələ gəlir. Bu problemlər adətən döş sümüyünü qabırğalara birləşdirən qığırdaqlar, kostal kartilaj dediyimiz qığırdaqların həddindən artıq inkişafı nəticəsində ya çökürlər, pectus excavatum olur, ya da irəliyə doğru çıxırlar. Buna da pectus carinatus deyirik. Ya da toq döş qəfəsi kimi olduğu üçün bu şəkildə. Carinatus da oradan pectus gəlir, toqdan gəlir. Çox gözəl. Toyuğun döş qəfəsi elə olduğu üçün elə adlandırılmışdır. Bu zaman biz nə edirik? Sual onunla bir, daha çox valideynlər. Bu deformasiya. Əhəmiyyəti nədir? Uşağın ağciyərlərinə və yaxud da qəlbinə, ürəyinə bir problem yarada bilərmi? Bu uzun müddət araşdırma mövzusu olmuşdu Kamil. Amma son olaraq mitral valv prolapsu ilə birlikdə görünür bu xəstəlik. Amma bunun bir vasitə ağciyərə və ürəyə bası yapıb da ciddi onun problem. Ciddi problemlərinin səbəb olacaq doğrulanmamışdır. Bu birinci əsas mövzu. İkinci mövzu isə bunu o zaman nə vaxt əməliyyat etməliyik? Son illərə qədər Kamil bizim klinikdə olmaq şərti ilə dünyanın hər yerində bu uşaqları bu diaqnoz qoyduğu zaman əməliyyat edirdik. Yəni bu uşaqlar əgər 13 yaşında bizə gəlmişdirsə bu zaman əməliyyat edirdik. Çökmənin çökmə və yaxud da çıxıqlıq, yəni pectus carinatum və yaxud da excavatum olmasına asılı olaraq müxtəlif əməliyyatlar icra edirik. Buna NUS əməliyyatı, risk əməliyyatı kimi əməliyyatlar olur. Amma son illərdə, son 2-3 ildə biz artıq əməliyyatı bıraxdıq, yəni əməliyyatdan vazgeçdik. Bilirsiniz, tibb çox yenilənən bir, özünü yenilənən bir şeydir, alandır. Bir il öncə okuduğum məlumat dəyişir. Dəyişir bir il sonra. Və belə bir bilgi yayınlandı. Yəni bizim biz uşaq həkimliyi, uşaq cərrahıyıq və bu əgər qığırdaqdırsa, bunu əməliyyatsız da düzəltmə imkanlarımız ola bilərmi acaba? Buna görə də əgər çöküklük varsa, vakum bel dediyimiz negatif təziklə o şəkilləri qoyacağıq, tədavi edirik. Bir də carinatus dediyimiz o toq göz qəfəsi olan xəstələrimizi isə basınç təzyiqi ilə, yəni bastırma təzyiqi ilə, korselər ilə sıxıcı korselər ilə müalicə edirik. Bunlar adətən müalicənin detaylarını. Amma bunlar çox güncəl mövzulardır, deyilmi? Yəni, çox güncəl mövzulardır. Gedib də belə deyək də bir rayonda, bir kənddə bir həkimə sorub da oradan yəni çox yapılacaq bir mövzular da öyledir. Çünki son bir neçə ilin mövzusudur bunlar, deyil mi Nican? Bəli. Ortez deyirik bu tədaviyə. Bir də vakum tədavisi. Çıxıqda ortez tədavisi, çöküklükdə isə vakum tədavisi uyguluyuruq. Bizim klinikdə də başarılı uygulanan bir metoddur. Yəni güncəl yaklaşım olaraq, müasir üsul olaraq uşaqlarda döş qəfəsinin qüsurlarında bu mesajı vermək istədim qısaca Kamil. Bir şey söyleyeyim mi? Nicat doktor döş qəfəsinin ön hissəsində olan anomaliyalarla əlaqədar bizə bilgi verdi. Tırnaq içərisində qısa bir bilgi vereceğim. Raxit xəstəliyi dediyimiz bir xəstəlik var. D vitamininin yetərsiz alınması, bəzən də onun genetik keçişli növləri var. Bu da ona ayrı bir səbəb ola bilər. Həm pektusa səbəb ola bilər, həm də raxit xəstəliyində qabırğaların bu şeydən birləşmiş yerlərində bəzən təsbihlənmə kimi anomaliyalar ola bilər. Bəzən o diafram dediyimiz az önceki videolarımızda var diafram yırtığı. Yəni döş boşluğunun qarın boşluğundan ayıran o orqan gedişi boyunca, döş boşluğun qabırğalara bağlanma boyun, yeri boyunca içeriye doğru çökməsinə səbəb ola bilər. Azərbaycanda da çox sık çok karşılaşır.